Herkese salam, kanalıma xoş gəlmisiniz. Sosial şəbəkədə Ayma kimi tanınan xanım sosial media hesabında gəlini və oğlu ilə birlikdə yepyeni video paylaşıb. Həmin görüntülər izləyicilərin marağına səbəb olub. Demək gəldik, çıxdıq, çox şükür Allaha. Demək 4-5 gündür gəlin eşitib ki, qaynanası gəlir. Hələ Vüsal da kömək eləyir bir arada. Sarıçkam da stolun üstünü zadı düzür yavaş-yavaş. iPad'a oturub. Aş. Gelir yavaş yavaş. Əsl cəncəli olduğunu demədən göstər bu deməkdir. Belə də bir gözəl buket alıb gəliblər məni qarşılamağa. Bir arada yol küydə sökmüblər ki, qaynanam, qaynatam gələcəkdir. Qaynana gəlin, sədaya gəlin. Ana. Bu iPadı, o da mən. Yolçuka. Aha, krasota. Buraya qoyub ki, birazdan çay verəcək bizə. Deyirəm, gəlin olmaq nə yaxşıymış ha. Həmişə gəlirdim ki, gedim Vüsala nə pişirim, nə ayırım. İndi gəlmişəm çeşid-çeşid yeməklər. Maşallah, oğlum kövək bağlayıb. Ev eşik pırıl-pırıl hər yer. Gül-gülistan. Yeməkləri də pişirib töküb. İdman zalına getdim, yalandan özümə zulüm elədim. Çox, çox. Qəşəngsən. Qəşəngdir Şuba. Xoşun gəldi. Yavaş əlimi vuram görüm məncəridir. Gör nə gözəldir. Həqiqi qurçuqa oxşur mənim gəlinim. Gəlinim, gəlinim, gülər üzlü gəlinim. Bu Ded Marozun yan. Bu yasız. Qızıl düşdü, qızıl düşdü. Brilliant düşdü. Aha. Bu da mənim gəlinimin pisini qurçuqam. Deyirdiniz ki, gəlinə nə aparacaq, nə aparacaq. Hər şeyi göstərə bilərəm, mən bir dəyə payı göstərə bilmərəm. Get görüm, get payı get. Nağaraq da hamı kimi biz də hər şeyi çəkək, paylaşaq. Göstərək. Onu çıxartma, onu çıxartma. Aha, bu da hədiyyəsi. Xoşun gəldi? Çox sağ olun, çox qəşəngdir. Buna baxın, Saran nənəsi at hədiyyə eləyib, o da bizə konfet gətirir. Nə qəşəngdir. Çay süfrəsi yerində gəlin gecənin bu vaxtı. Ay Allah, hayır gəlin olsa indi deyərdi gedin cəhənnəm olun yatır. Мама, Айпа, зачем три чемодан взял? Я не... Bunu потом выкидываем da gəl gedək. Az bir nəsə çəmədən yox, karabka nə gətiribsən? Başına sağırdan saçma maskalar oldu. Gəl çıx. Kanka karamelize Папа третий остал. Ай, мама, вам же вы багаж купили? Мама, багаж купили. Айпа, третий зачем? Айпа, тебя заставит багаж оформить. Айпа, нельзя. Два... Ay mama, по факту ara yerində 5000 verəcək bagaja görərsən. Çıx sən period давай. Aya bunu положи dana. Один только положено. Maşına koyacağım değil mi? Alacaq bagaj bu söz verib уже он обещал. Ульяновский пряник, московский шоколадчик.